Laçının azadlığa çıxmasından bir il ötür. 28 il yağı əlində qalan, talanıb dağılan Laçında cəmi bir il ərzində xeyli işlər görülüb. Sürətli inşaat işləri ilə yanaşı yeni və fərqli təyinatlı infrastruktur layihələrinin həyata keçirilməsi Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Laçının yüksək iqtisadi potensialından xəbər verir. Rayonun Qorçu kəndinin ərazisində inşa edilən hava limanı da bu baxımdan bölgənin sosial-iqtisadi inkişafına, turizm potensialına təkan verəcək. Bir şəhər, bir qəsəbə, 125 kənddən ibarət olan Laçında işğal zamanı 13.745 yaşayış evi qarət edilərək yandırılsa da, rayona ümumilikdə 7,1 milyard Amerika Birləşmiş Ştatları dollarından çox ziyan dəysə də, Laçın yenə də öz gözəlliyini və əsrarəngizliyini itirmədi. Şimaldan Kəlbəcər, şərqdən Xocalı, Şuşa və Xocavənd, cənubdan Qubadlı, qərbdən isə Ermənistanla sərhəd olan Laçın dünyada nadir dəmirağac meşələri, 300-400 il yaşı olan qırmızı palıd ağaçları, mineral sular, müxtəlif rəngli mərmər yataqları ilə zəngindir. Keyfiyyətli su mənbələri, 20-dən çox müalicə əhəmiyyətli bulaqlar da mövcuddur bu yerlərdə. Mineral bulaqlardan vaxtı ilə müalicə məqsədi ilə istifadə edilirdi. Bu isə onu deməyə əsas verir ki, Laçının turizm imkanları da olduqca genişdir. Laçın rayonu ölkəmizin inzibati ərazi bölgüsü olaraq sahəsinə görə 8-ci rayon olmaqla kifayət qədər özündə geniş iqtisadi potensialları cəmləmiş bir rayondur. Turizm eyni zamanda da isti su kimi potensialın mövcudluğu bu rayonda turist axınının daha yuxarı səviyyədə olmasına gətirib çıxarılmışdır. Əlavə olaraq da qeyd etmək istəyirdim ki, məhz Toğanalıdan Kəlbəcər istiqamətinə deməli ünvan çəkilmiş dağların üstü ilə bu yol bu ərazinin daha da perspektivdə turizm üçün imkanlarının genişlənməsinə fürsət yaradacaqdır. Bu rayonun yararlı torpaq sahələrinin hektar üzrə götürdükdə 170 min hektara yaxın yararlı torpaq sahəsinə malikdir ki, bunun da təxminən 75 min hektardan yuxarı hissəsi məskət təsərrüfatı təyinatlı torpaqlardır. Nəzərə alsaq ki, hazırda Respublikamızda Avropa İttifaqı arasında dəyəri ixracı ilə bağlı bir razılaşma əldə olmuşdur. Məhz bu rayonda heyvandarlığın inkişafı eyni zamanda dəyəri emalı üzrə və digər emal sənayesinin yaradılması üzrə kifayət qədər perspektivlər ortaya qoymuşdur. Beləliklə, azad edilən bölgələrin, Şərqi Zəngəzurun, Qarabağın bərpası insanların bu zonaya qayıtması üçün yeni imkanlar yaradacaq.